Baxın Allahın hikmətlərinə, Sübhəzanın bir dəfə götürüb 7-yə çıxardır, bir dəfə də götürüb 3-ə çıxardır. Deyir, görüm istədiyim vaxt mən bəndəmi çağırsam, bu mənə cavab verəcək, yoxsa deyəcək, elə indi yatmışdım ki, nə oldu, bu vaxt Sübhəzan olur? Ki, bəzən də bu cür olur da. Bir dəfə götürür mübarək Ramazan ayın, salır yanvara, fevrala, günün o 8 saat gün ortasına. Bir dəfə də götürür o mübarək Ramazan ayın, salır avqust ayının 18 saat gün ortasına. Deyir ki, bax belə mən Allaham. Bir dəfə istəyirəm fevralda 8 saat oruç tutasan, bir dəfə də istəyirəm avqustda 18 saat tutasan. İndi görüm səni bəndəm, söz eşidənsən ya yox? Məni Allah kimi qəbul eləmirsən, deyir, mən belə deyirəm də. Orada bilinər, bəndə söz eşidəndir. Biz həmişə dostlarımıza kişi kimi dostluq eləmişik. Həmişə də yanlarındayıq. Belə ətrafımızda bizi istəməyənlər də var. Ancaq biz dosta qardaşa görə həmişə hər şeyə hazır olan adamlarıq. Mənim dağ kimi mərd oğlum var, onunla hər an edirəm iftixar. Oğlumdur mənim yaşamaq səbəbi, doğru. Çalış həyatda elə insana dəyər ver ki, səni itirmək ehtimalı onun nəfəsini kəssin, münasibəti yox. Gülüm anla beni, yeniden özlemek seni. Aynı siyah beyaz ve aynı güneş